Hər kəsə salam dostlar. Bugünkü videomuz Unreal Engine 5 ilə bağlıdır. 26 may tarixində Unreal Engine 5-in erişim versiyasını Epic Games-ə yerləşdiriblər. Yəni burada gördüyünüz kimi hal-hazırda Unreal Engine 5-in erişim versiyasını yükləyirəm və ölçüsü 12 GB-dır. 12.2 idi hətta. 200 MB-ın əvvəldən yenildirmişəm, elə deyim. Axırında da 4.26-da qalmışdı. Ondan sonra keçdi 5.0-a. İndi bu erişimin nə vaxt qalxacağı bəlli deyil. Ümumiyyətlə, yəni son olaraq Unreal Engine 5-in nə vaxt gelişib tam sürüm olaraq çıxacağı bəlli deyil. Amma 2021-in sonlarına doğru deyiblər təxmini. 2021-in başlarında çıxacaqdı bu. Elə demişdilər, yəni öz rəsmi qaynaqlarında. Sadəcə may ayının 26-sı çıxışını etdi. Mən də bu videonu may ayının 28-i çəkirəm. Lakin 29-u kanalımızda paylaşacağam. Bu Unreal Engine 5 üçün erişim videosunu paylaşıblar öz kanallarında, YouTube'da. Ona baxacaq bir yerdə biz və incələyəcək, görək nələr var, nələr yoxdur. Alt yazı boyutu çox balacadır, amma bir dənə böyüdək. Burada bir ayar var idi, hanı? Hə, burada. Niyə küçülür bu bəzən bilmirəm. Özlərini tanıdılar, yəni çox da vacib şey deyil burada. Şeydir, biz keçən yay Unreal Engine 5 üçün elə bir ilk baxış eləmişdik. Real time texnologiyası ilə bağlı. Deyir, dəqiqə. Hə, ondan bəri biz engine timi olaraq, yəni motor timi olaraq belə toollar üzərində işləmələr elədik. Videonu saxlaya sizə tərcümə eləyərək gedəcəm. Öz tərcüməsini, daha doğrusu avtomatik tərcümədən istifadə eləmək istəmirəm, çünki tərcümə olaraq bərbad bir tərcümə gələcəkdir. Mən təxmini sizə tərcümə eləyəcəm və çalışacağım əsas hissələri tərcümə edeyim, çünki burada bəzi boş söhbətlər də ola bilər. Deyək və texnologiyalar yaradıcılar üçün, dünya ətrafındakı yaradıcılar üçün əlavə toolları gelişdirdik də. Deyək şeydir, onlar yeni özəllikləri və gelişmələri feedback olaraq bizə geri göndərə bilərlər də. Yəni feedbackdə bildiyiniz kimi hər hansı bir proqram və yaxud da deyək ki sistemlərdə olan səhvləri və yaxud yəni öz gördükləri, istədikləri gelişmələr, zətləri geri bildirim olaraq bunlara mail olaraq atırlar ki, gələcək yeniləmələrdə həmin proqramlarda o tətbiq olunsun. Now, just a few months ago, we assembled these new features. The result is a new practical sample. Nəticədə yeni praktikal, yəni praktiki cəhətdən asan proje olan Valley of the Ancient olaraq çağırıldı da, yəni o proje. Və bugün biz həyəcanlıyıq ki, bu yeni şeyi baxış üçün sunuruq da. Workflows that we use to build it. Now, we've got a lot to get to. Deyək və indi biz başlayaq. So let's get started. Bu Xbox cihazlarından alınan görüntüdür. Setting out to make our demo, we wanted to push the boundaries of what's possible with UE5 today, while targeting next-gen hardware specifications. Here are sequences running in real time on PlayStation 5 and Xbox. Deyək ki, burada səhnələr real time olaraq PlayStation 5 və Xbox seriyalarında olacaqdır. Görüntü, yəni gördüyünüz kimi super bir görüntüsü vardı. Çox keyfiyyətlidir.
Okay, welcome to the brand new UI in Unreal Engine 5. Bu da Unreal Engine arayüzüdür, təzə arayüzüdür və bu da çox sadə görsənir. Çünki Unreal Engine 4-də qarışıq bir arayüzü var idi. Yəni While a lot gelişmə of the çox same vardı. features and functionality that you've come to know in UE4 are still present in the new UI, we've added several new systems that put you at the center Deyə biz bir neçə yeni sistem qoyduqda həmin bu mərkəzdəki təcrübə baxımından daha of vacib the olan şeylərdir. experience. For example, the content browser Məsəl can now üçün be bu content browser vardı. Burada əlavə elədiniz belə necə deyim, obyelər falan, yəni materiallar hamısı bu content browserda görsənirdi. Orada da yəni görüntü olaraq çox dəyişiklik vardı. Onları da bilmirəm, görüntülərini yəqin ki qoyaram, fərqliliklər bilinsin deyə. Əslində bu dəqiqə ilə Unreal Engine 4-ü asa bilərik. Açaq ona da baxaq görək nə fərqləri vardı. Aslan qədər biz videomuza davam edək. access like a drawer using hotkeys, allowing you Hotkeys, yəni bu belə deyir. Qısa yol tuşlarından istifadə edərək həmin content browser'a və yaxud da digər şeylərə asanlıqla ulaşa bilərik də. to keep a clean Və təmiz workspace, yəni iş yeri workspace yaradacaqdır. while still having access to all the content that you need. We can Lazım also olan collapse kontentlər ulaşmaq üçün. and restore editor tabs Sidebar. Bu deyək şeydir. Biz həmçinin bunları yığa biləcəyik və editor tablarını və yaxud da sidebar hissəsini yığa biləcəyik. Elə qıraq hissələr falan from the sidebar, maximizing the viewport experience. və And you're böyüdə going to see a lot biləcəyik. more of the UI as we get further into this presentation, but we can't wait for you to get your hands on it. Now, one of the main features of Unreal Engine 5 is Nanite, our virtualized micropolygon geometry system that frees artists to create as much geometric detail as the eye can see. Yəni görə bilirik də deyək bu şeyləri, detalları falan Virtualized gözlə. geometry supports orders of magnitude more Real triangles geometri, yəni ərazi. without compromising speed, and replaces the traditional system of mesh LODs, handling all detail transitions seamlessly without any additional Çok süperdi. setup. In other words, Nanite lets the artist create while the engine does the work. Switching to this Nanite visualization, you can Triangle'lar belə deyim, hər bir obyenin yaradılmasında triangle'lardan, yəni üçbucaqlardan istifadə olunur. Bu da hal-hazırda xəritədə olan bütün, yəni obyelərdəki üçbucaqların göstərilməsi üçün bir sistemdir. see individual triangles rendered out as different colors here in the viewport. Də because the fərqli geometry is now rənglərdə görsənirlər viewportda, yəni görüntü alanında. Visualized, you can feel free to place assets like these all throughout your scene to fill out a massive player space. Using this debug view, you can see individual instances represented by different colors from swatch to swatch. Each instance in this environment contains around 1 to 2 million triangles, providing an Təxminən şeydir, 1 və yaxud da 2 milyon üçbucaqdan ibarətdir. enough detail for the camera to roam with complete creative freedom. Now, UE5's new anti-aliasing solution Anti-aliasing solution yeni bir şeydə vardı. Unreal Engine 5-in yeni bir özəlliyi olaraq. temporal super resolution keeps up with all this new geometric Deyək ki, bir dəqiqə. Deyək, bütün belə geometrik detalları özündə saxlayır. detail to create sharper, more stable Kəskinlik, stable image, yəni sabit şəkillər. images than before, with quality approaching true native 4K Demək 1080p'dən 4K-ya qalxacaq görüntü. at the cost of 1080p. While highly detailed assets are great on their own, high-quality lighting that realistically reacts to your scene is what opens the door to more dynamic worlds and immersive gameplay. Lumen is our fully dynamic, real-time global illumination solution that immediately reacts to scene and light change, making for more İşıq dəyişmələri çox real olacaq deyir və elə burada da videoda gördüyünüz kimi çox believable experiences. səsli görsənir. And the GI hooks in directly with our time of day settings, allowing for true physically based setups for photorealistic environments. The Megascans library has meticulously calibrated Megascans library-də odur ki, bir dənə proqram var idi, elə bu addadır. Orada yəni materiallar və yaxud da hər hansı bir obyelər yerləşdirilibdi. Buna oxşar bir dənə bridge proqramı da vardı. Bu ikisi də Unreal Engine-in bir yerdə işləyir. physically based services and objects in the thousands of assets as of today. Burada dediği kimi şeydə minlərlə orada assetlər vardı. And the assets that we're highlighting here show just how powerful it is to have Nanite and Lumen working in tandem.
Also, thanks to the new Sky Atmosphere system, it is incredibly simple to quickly simulate realistic time. Deyək ki, burada çox asan bir dəqiqə bağışlayın. Hə. Sky atmosfer, yəni səma atmosferi sistemi vardı yeni. Thanks to the new Sky Atmosphere system, it is incredible. Mükəmməl şəkildə, yəni sadə və realistikdir də, yəni gün boyu realistik olaraq dövr edir. Gördüyünüz kimi aşağıda da bu çevirir zaman olaraq və günəşin sönüşünü Carefully görə direct volumetric clouds and make modifications to things like atmospherics, sun position, and fog. And for this Günəş example, yerini və dumanı ayarlamaq olur. Əslində o Unreal Engine 4-də də vardı, amma burada daha real şəkildə görsənirdi. Burada və misal üçün biz istəyirik ki, full dinamik we wanted a səhnə fully yaransın. dynamic scene. No light baking and realistic interpolation. İşıq pişməsi, yəni pişmə deyəndə bizdə bişirmə də, yəni tüklərdə elə gedir, bizdə də elə gedəcək aslında, amma tam olaraq bunun mənasını verəməyəcəm. Between the different times of day. Deyir, realistik olaraq, yəni günün fərqli zamanlarında görsənəcək. Of course, when in development, having access to high quality content that's easy to use helps you iterate quickly and saves lots of time that can be better spent elsewhere on your project. With Quixel now being a part of the Epic Games family, we've made the full Megascans library free and open. Burada Quixel Bridge, bayaq dediyim proqramdır, Bridge proqramı. Unreal Engine özündən buraya ulaşmaq asan olacaqdır. Əvvəl elə idi ki, proqramı ayrıca yükləyirdik. Bridge, our online browser for Megascans assets, has historically functioned as a standalone application for quickly exporting assets in bulk directly into the engine, Buradan, albeit separate from Unreal. Baxın. Today, we're happy to announce that Bridge is now natively integrated directly into the engine UI. Now you can simply drag and drop assets directly into your scene for a more intuitive and connected experience. Çox sadə gördüyünüz kimi, yəni sadəcə Bridge proqramından asset tutub çəkdi Unreal Engine-sinə və həmin asset Unreal Engine-sinə import oldu, elə deyək. Əvvəl biz necə idi? Bu Bridge proqramından hər hansısa bir asseti, yəni obyeni yüklüydük kompüterin yaddaşına. Oradan sonra import edə bildik Unreal Engine-sinə. Amma burada çox sadə şəkildə import elədi. And simply logging in with your Epic ID gives you immediate access to thousands of assets to use for free in your Unreal Engine projects. We are constantly looking to enhance the value of the Megascans library. And today we're excited to announce that we're adding a brand new asset type called Mega Assemblies. Mega Assemblies are the natural next step for us in removing even more barriers for artists in crafting their worlds. By combining existing assets from the Megascans library, our artists are pre-assembling elements that can be quickly accessed and leveraged to populate your scenes. Using the Moab set, let's add an assembly to our scene. And just like that, we were able to quickly change the composition of this area in our map. Deyir, asan şəkildə əraziyə uyğunluq yaranır. Bir dəqiqə bu yükləmə biz saxlayaq Epic Games'də, çünki with UE5, we are reimagining 1080p'yə qoymuşuq videonun görüntüsünü. Yəni bunu dayandırıq və Unreal Engine 4-də giriş eləyək. Buradan yeni bir və yaxud da elə horror game-ə girək. Hal-hazırda yarımçıq qoyduğum projedir bu. Üzərində işləyirəm. Sadəcə tək işlədiyimə görə o qədər də inkişaf elətdirə bilmirəm. Yəni vaxt olaraq çatdırmaq olmur hər şey. O proje hansına qədər biz də burada baxaq. Nə deyir bu? Collaboration looks like for teams and projects of all sizes. A common challenge when collaborating on large worlds is deciding how to structure map content so that everyone on the team can easily work without asset contention, while also avoiding painful merge conflicts. A new system called World Partition makes traditional world-building workflows obsolete. Burada yeni World Partition olaraq bir özəllik gəlibdir ki, yəni dünyaların yaradılması da asan olacaq. By changing the way that we think about map files. Baxın, burada məsələn map üzərində işləmə gördüyünüz kimi şey vardı. Orada ölçülər olaraq 1.76 km. Hər şey qeyd olunubdur da. World Partition allows teams to think of a single map as one large world that gets broken down automatically into many smaller, streamable cells on a grid. These cells can be selectively loaded or unloaded in the editor to save on edit time resources, allowing artists to only load up the sections of the map that they need.
On top of that, şey hara lazım olsa onlar load eləyə bilərlər də həmin xəritə hissəsini Unreal Engine 5-ə. Changes to actors in a world partition map are tracked at the actor level, not at the map level. This one file per actor approach empowers different team members to work on different actors in the same map without having to worry about their changes getting clobbered in a merge or having to revert to get someone else's edits. Dəyişikliklər də geri qaytarmaq üçün böyük ihtimal istifadə olunacaq. Which means you could have artists lighting, set dressing, and reworking the landscape simultaneously, all within the same virtual space. Öyle keyfiyyətə baxın bir dənə görünən şeydir. Managing this much content at runtime typically requires a ton of thought about how to stream relevant content in and out to stay inside performance budgets. Fortunately, World Partition handles that as well. At runtime, only the cells in a user-defined radius from our player are loaded, and as we move, new cells are streamed in, while cells no longer needed are... Streamdən şeydir, burada sadəcə getdiyiniz istiqamətlərdə olaraq şeydir də, belə ətrafını sadəcə yükləyir. From our player are loaded, and as we move, yəni belinizə deyim, getdiyiniz istiqamətdə render edirik ki, güdə düşməsin. New cells are streamed in, while cells no longer needed are sellər də hüceyrə deməkdir əslində, sadəcə burada bu damalar nəzərdə replaced by their lower resolution, hierarchy. Burada deyir ki, onların aşağı görüntüsündən hierarchical level of detail, yəni səviyyə detalına qədər. Level of detail, or HLOD version. And since all projects have different requirements, the cell size and loading radius are fully configurable to match each project's configurable-da ayarlanabilən bu hüceyrələrdən, yəni hüceyrə dilində xanallardan danışır. Content streaming needs. Another feature that comes along with World Partition is data layers. Data layers are a way to categorize map assets. Data layers-da bu şeylərdir. Bu xəritələrdə elə eləmə olurdu ki, yəni maplərdə daha doğrusu, məsələn, alt hissəni deyək ki, edirik qum, üst hissəni edirik çınqıl, nə bilim, onun üstünə edirik torpaq falan. Bu data layer, yəni onlardır ki, xəritə üstündə, yəni istədiyin şəkildə rəhləmə zad da eləmə olur ki, bir tərəfi, məsələn, belə otluq elə bilərsiniz, bir tərəfi də qar. And collectively enable or disable them when you want to alter the state of the world. Working in data layers, a separate group of artists was able to assemble a mythical reimagination of the environment with more interactive elements for our demo. At runtime, we can swap between these two modes, streaming thousands of actors in and out, and enter into the dark world. Let's see this in action as we go back to Chant. Thanks, Galen. Many runtime and interactive frameworks in Unreal Engine are getting significant updates in UE5. One thing we've added for animation is an experimental new full-body IK solver, which is designed to give you better results with less work. Here, you can see it in action as the rig for our player character, Echo, corrects itself to adjust for variations on the ground below her. Bir dənə vaxt görə Unreal Engine 4-ləri aşmayıb deyəsən. Yəni, ağır proqramdır bu. Bu arada Unreal Engine 5-in baxaq görə elə sistem gəliştirmələri nələrdir? Yəni, Unreal Engine 4 kimidirsə əgər kompüterdə istifadə eləmək olar deyə bilərəm. Demək, Hardware and Software Specification. Buna baxaq bir dənə. Aha. Əsas budur. Yəni, hal-hazırda mən Unreal Engine 4-ü minimum sistem gərəksinimlərdən istifadə edirəm. Burada da minimum recommend hardware. Burada da 8 GB RAM-dır, eyni şeydir, yəni prosesor 2.5-dir. Windows'un 64 bitdir. Burada DirectX 12-dir. Minimum software recommend. Demək, bunlar da çox lazımlı bir şeylər deyil əslində. Visual Studio falan. Əsas mənə bu hardware ilə bağlı məlumat lazım idi. Bunun bəs ən yüksəyi hanı? Yazmayıblar. Minimum vardı, o biri yoxdur. Burada baxaq bir. Yəni şeydir, belə deyim, Unreal Engine 4-də maksimum sistem, istədiyi sistem daha doğrusu 64 GB RAM idi.
Yəni bunda da yəqin ki ondan soxula bilər. Baxın burada. Performans not. Bu deyəcəkdir. Bu list belə Epic'dən istifadə edən tipik sistemlər üçün nəzərdə tutulubdur. Unreal Engine 4 ilə inkişaf edilən oyunlar üçün belə daha uyğundur da bu sistem gəlişdirilmələri. Çünki bu yaradılan oyunlar həm hard diskdə yer olaraq çox yer tutur, həm də ki oyunu doldurduqca, oyunun içinə obyelər falan artırdıqca oyunda donmalar başlayır. Oyunda deyəndə bu Epic Games'in, yəni Unreal Engine 4-də belə proqram içində donmalar başlayır. Yəni burada da Windows'un 64 bitli bu hər kompüterdə demək olar ki olar. 64 GB RAM burada qırılma nöqtəsidir. Çünki 64 GB-lıq RAM-lıq bir kompüter, yəni yığmaq o qədər də asan bir şey deyil. 256 GB SSD əməliyyat sistemi üçün deyil bu. Yəni Windows'un işlədəsiz və Windows'un 64 bitini həmin 256 GB-lıq SSD diskinə quradıyıq ki, əməliyyat sistemində sürətli işləsin. 2 TB SSD data drive deyir bu məsələn. Sizə bir şey göstərəcəm bu arada. Bu hələ açılmayıbdır. Məsələn, Horror Game adında bir projem vardı mənim. Bunun tutduğu yerə bir baxaq. Çəkilişdə olduğuna görə kompüterdə yəni donmağa daha meyilli olur. Lokal diskdə baxın burada Horror Game. Bunun bir özəlliklərinə baxaq. Nə qədər yer tutduğunu sizə təxmin edeyim. Təbii ki açsa bunu əslində Unreal Engine 4 açmaqla səhv elədik. Çünki bu dəqiqə bu Horror Game, yəni oyunda çox şey yerləşdirilmə görə bu da dəhşət donacaq. Keçən bir video paylaşmışdım. Bu sadə otağın düzəldilməsi ilə bağlı. Onu da həmin projədə, yəni bu qorxu oyunu projesində düzəltdiyim bir otaq idi və video şəklində paylaşmışam. Əgər baxmayıbsınızsa və baxmaq istəyirsinizsə linkini yerləşdirəcəm açıqlama hissəsinə videonun və kartlara. Properties baxaq görək nə qədər yer tutur. Bundan sonra qədər biz videomuzda davam edək. It's deterministic, reliable, and around 10 times faster than before. To build and maintain more scalable gameplay systems, we've also added a new framework called Game Feature Plugins that will allow you to build and ship game content in a more modular way. With Game Feature Plugins, numerous core gameplay features can be built in parallel with better encapsulation and finer content organization. Game Feature Plugins allow developers to add activation instructions to extend base game functionality. Pluginlərdən danışır. Pluginlərdə eklentilərdir, yəni belə fərqli bir şeylər eləmək üçün. Məsələn, şeydə var idi, elə Unreal Engine 4-də də var, burada da böyük ihtimal vardı ki, Android gelişdirmək üçün eklentilər, nə bilim, video oynatmaq üçün eklentilər də hamısı ayrı-ayrı şeylərdir. Əlavə New edirsiniz. input actions for players and interface with other frameworks such as animation. When we shifted into the dark donur. Bundan çıxaq. Buna da baxaq. 8 GB. Məsələn, bunda yəni demək olar ki, oyunun hələ başındayam. Yəni 2 mərtəbəli bir ev düzəltmişəm. Demək olar ki, tamamdır. Sadəcə yenə də 9 GB-lıq bir yer tutur bu. Hələ bu heç nədir. Yəni mən düzəltdiyim oyun üçün deyim ki, heç nədir bu. Yəni böyük oyunları nəzərdə tutanda indi özünüz təxmini hesablayın da nə qədər yer tutacaq. We also activated a new game feature to give Echo a brand new attack ability. All of the assets and logic needed for the ability, including new animations, input controls, print code, VFX, and audio, are contained inside Input this. control bu, yəni karakterin hərəkət kontrollarından
şey deyir, mouse-la və yaxud da WASD kimi hərəkətlərini nəzərdə tutur. Və deyək, hamısı burada yerləşəcək pluginlər, bu Game Theater plugins içində yerləşəcəkdir. Plugin. And core game classes have no idea that these assets exist until we activate it. We've also added a feature called animation motion warping, which allows you to manipulate root motion animations to adapt them to the world. Echo's vault animation was authored to the specific dimensions of this rubble. Leveraging motion warping, we were able to add notify states in the vault animation asset that can react to transform data passed in via blueprints. This allowed us to reuse the same animations of all other assets of different dimensions, like these pieces of debris, by sending information about their size into the motion warping system. Before triggering the vaulting animation, a blueprint script determines her rotation, how high up she jumps, how far she needs to move to get to the other side, and where her feet should land. Motion warping then adapts. Bir şeydən danışır. Karakterin tullanandakı animasiyası var, göydə qalma animasiyası var və yerə enmə animasiyası var. 3 dənə animasiyanı yəni birləşdirib tullanma animasiyasını yaradırlar, elə deyim. The root motion of the vault animation to match this data. Also, for the Rift Interact animation, we used motion warping to place Echo in the perfect position in order to ensure her hand would always touch the rift. So on the topic of animation, Unreal Engine 5 also includes our in-editor rigging tool, Control Rig. O, bu nədir? Meet the Ancient, a film-quality creature imagined and built by... Deyir, Ancient, qədim yerlə tanışın deyir. Aha, açdı. Baxın, məsələn, burada bir dəqiqə tam açsın, mesaj log. İndi burada Unreal Engine 5-in arayüzünə baxaq. Yox, buralarda heç bir yerdə Unreal Engine 5 üçün interfeys görənmirəm. Ona görə ən yaxşısı videoda həmin yeri tapaq. 10 dəqiqə 43 saniyədə qalmışıq. Aha, bax, məsələn, buralarda. Baxın, burada File Edit Windows üst hissədə Tools, Build falan. Buralar yəni eynidir. Sadəcə bu hissə üst hissəndə çox dəyişiklik var. Yəni burada görürsünüz nə qədər yer tutur. Məsələn, aşağı content hissəsi nə qədər yer tutur. Sonra burada sağ hissədə məsələn xəritəni göstərir, amma burada arayüzdə World Outliner vardı. Burada bütün xəritdə yerləşən obyeləri yəni seçib detallarına baxa bilirsiniz. Ümumiyyətlə Unreal Engine 5-in özündə çalışma masası üçün, iş masası üçün deyim, çox yer ayrılıbdır və rahatdır. Nəsə bundan çıxaq, çünki çox dondurdu. Çıxmağa belə zülümdür, gördüyünüz kimi. 10 dəqiqə 43 saniyə. At the Aaron Sims Creative Company. We partnered with Aaron Sims and his group of talented artists to concept the dark world and to bring it to life through an enormous mythical adversary.
Now, every single animation for the Ancient was authored wholly in engine by the Aaron Sims creative team using control rig and sequencer, our linear cinematic Kontrol riglər belə deyim ki, animasiya əlavə olunan nöqtələrdir. Həmin nöqtələrə görə animasiyanın gedişatı dəyişir də. Animation tool. Also, just to push the boundaries a bit, they even built it out of a collection of nanite meshes totaling over 50 million triangles attached directly to the... Burada da deyir, cəmi 50 milyondan çox bir rəqəmdir. Əslində triangle'dan direkt bu skeletə əlavə olunubdur. Control rig was designed to keep artists close to their creations without having to bounce back and forth between software packages, allowing them to quickly iterate, all inside Unreal. While imagining the battle between Echo and the Ancient, we wanted to give the creature a heavy laser attack that Echo would have to avoid. We needed it to track Echo's location in the arena and fire a slow, sweeping blast towards her. Taking advantage of the full-body IK solver mentioned earlier, we were able to influence the direction and distance the Ancient reaches out during the firing animation, based on where Echo is in the scene. Let's see Unreal Engine'ə istifadə edən əslində insanlar üçün nələrdə tutulubdur. Yəni, bunlardan əgər Unreal Engine'ə siz dəqiq belə istifadə eləmirsinizsə, buralarını anlamaya bilərsiniz. Bunu bağlayaq, Epic Games'i. Yes. Devam edə bilərik. Results. Here is what the base firing animation looks like. Deyir, sadə atış animasiyası belə olur. And here it is again with the full body IK. FBI, bu nədir? Full body IK. Post process layers. Post-process layers enabled, and our info about Echo passed into Control Rig. With full body IK and Control Rig, designers and artists can now author fully dynamic animations that react to gameplay without having to build complex animation state machines composed of numerous animation assets. In Unreal Engine 5, we've completely overhauled the audio engine, centered around Metasounds, a new asset type used for every sound effect in our demo. Metasounds bring the power and flexibility found in material editors to audio creation, providing fine control for authoring procedural game audio. With full audio synthesis capabilities and a rich audio function library, Metasounds give unprecedented control over sound effects and runtime applications. Using Metasounds, we built the Ancient's laser attack out of a combination of sound samples and synthesized audio. Let's briefly break down how it was set up. Bax, yəni bu Using qədər the stereo mixer, düzəldilən şey sadəcə bir səs üçündür. Yəni səslər qarşılararaq, mix olunaraq düzəldilibdir. let's isolate and play just the synthesized charge sound. This effect is made by using a handful of sound wave generators and multiple modulation widgets. Now, let's mix back in our sound samples to hear the final result again. Yenidən həmin final, yəni son mərhələni səsini görmək üçün bunları asaq. Amma həqiqətən, yəni bu Unreal Engine 5-dən çıxacaq oyunları mən səbirsizliklə gözləyirəm. Yəni inşallah çox da sistem gərəksinimi istəməz ki, kompüterlərimiz oynaya bilərik. Now, everything we've been showing you in today's demo Bugün bu demoda sizə göstərdiyimiz hər şey focuses on some of the Unreal Engine 5-in yeni özəlliklərində fokuslanıbdır. new features in UE5, but many of your favorite UE4 features Lakin Unreal Engine 4-ün bir çox demək favorit özəllikləri such as Niagara kimin particles, Niagara Particles və vizual effektlər, effects, chaos physics, kaos Blueprint fizikləri, visual blueprint scripting, visual and scripting, yəni blueprint kodlamadan söhbət gedir more. və I've digər also received new demək şeydə də digər özəlliklər ümumiyyətlə Unreal Engine 5-də
yenilənibdir. numerous updates in Unreal Engine 5. Plus, all your UE4 projects can Deyir, əlavə olaraq sənin bütün Unreal Engine 4 proyektlərini Unreal Engine 5-ə upgrade edə bilərsiniz, yəni be oraya yükləyə upgraded to bilərsiniz. UE5, so you won't have to worry about forward Yəni compatibility for belə necə deyim, uyğunlaşma ilə barədə narahat olmayın, deyir. what you're working on now. Deyir, indi nə ilə işləyirsənsə onunla işləyə bilərsən. Here at Epic, we are passionate about building great tools and new technology. And a big part of our excitement is being able to bring you, the developer community, on the journey with us. So today, we're making an early access build of Unreal Engine 5 freely available on the Epic Games Launcher and the Unreal Engine GitHub, so you can explore and test out these tools yourself to get an early look at what's coming later in the full release of UE 5.0. Also, we're releasing the project source for Valley of the Ancient, so you can check out how we use these features to build everything you've seen in today's demonstration. We've got a series of deep dive conversations on these topics lined up for Inside Unreal, our official weekly live stream, where you can hear from the engine dev team and ask your questions. Now, these are still the early days of UE 5, and you can expect more news and features to be announced as we move closer to a production-ready release targeting early 2022. Necə 2022-in başlarında da yeni xəbərlərdən xəbərdar olasınız və yəqin ki, yəni Unreal Engine 5-in özü də 2022-in başlarında tam olaraq çıxacaqdır. Yəni gördüyünüz kimi belə deyim, Unreal Engine 5-də çox şeylər yenilənibdir və çox şeylər asanlaşdırılıb. Yəni oyun proqramlaşdırma nisbətən insanlar üçün daha sadə şəkildə salınır və demək olar ki, hər kəsin artıq bu Unreal Engine olsun və yaxud da başqa bir motor olsun. Təbii ki, o digər motorlara deyənmərəm, çünki mən sırf Unreal Engine üzərində işləyirəm. Dediyim ki, yəni çox sadələşdirilibdir və insanların oyun proqramlaşdırmaya maraqlarını artıracaq dərəcədə rahatdır. Yəni mənim məqsədim də əsas odur ki, bu Unreal Engine-i istifadə edərək Azərbaycanda hər hansı bir oyunu piyasaya sürməkdir. İnşallah da alınar. Özünüzə yaxşı baxın dostlar. Gələn videolarda görüşənədək bu günlük bu qədər. Sağ olun.